Salam hörmətli izləyicilər, Yeni Günəşli qəsəbəsi D massivi 17 mərtəbəli yeni tikili binanın 15-ci mərtəbəsində qanuni 3 otaqlı, tam təmirli, əşyalı şəkildə satışa çıxmış mənzili təqdim edirəm. Hal-hazırda qonaq otağındayıq. Mənzilin sənədi çıxarışdır, yəni kupça. Ümumi sahəsi 104 kvadratdır. Orta blokda yerləşir, yerçəkən layihəlidir. Hər iki istiqamətdə baxışı var həm binanın ön tərəfinə, həm də arxa hissəsinə. Bura geniş dəhlizidir. Dəhliz kvadrat ölçüdədir. Giriş qapısıdır. Giriş qapısından mənzilə daxil olan kimi sol istiqamətdə dəhliz dolabı quraşdırılıb. Kompleksin geniş həyəti, uşaqlar üçün oyun meydançası, yeraltı avtodayanacağı mövcuddur. Bura birinci yataq otağı hissəsidir. Otağın qarşı tərəfində açıq eyvan var. Ümumi sahəyə əlavə olunmayıb. Birbaşa şəhər istiqamətində görüntü açılır. Qeyd edim ki, mənzil daxilində 2 sanuzel qovşağı var. Bu hissə dəhlizdə yerləşən ümumi olan hamam otağı sanitar qovşağıdır. Bütün aksesuarlarla təchiz edilib, tam təmirlidir. Digər sanuzel qovşağı isə ikinci yataq otağının daxilində yerləşir. Bura sayca ikinci yataq otağıdır. Eyni ilə otağın qarşısında açıq eyvan var. İstilik sistemi kombidir, qaz, su, işıq mənzil daxilində fasiləsizdir. Kompleksin özünə aid su hövzəsi var. Bura isə ikinci sanuzel qovşağıdır, tam təmirlidir. Aksesuarlarla təchiz edilib. Blok daxilində iki sürətli Sigma lifti quraşdırılıb. Kompleksin həyəti, bloklar, bütün giriş-çıxış olan hissələr kamera nəzarət sistemi ilə müşahidə olunur. Bura mənzilin mətbəx hissəsidir. Mətbəxdən açıq olan eyvana giriş-çıxış var. Ətrafda yaşamaq üçün lazım olan bütün yaşayış obyektləri mövcuddur. Kompleksin yaxınlığından şəhərin müxtəlif istiqamətlərinə marşrut xətləri fəaliyyət göstərir. Bir daha məlumatları qeyd edim. Mənzil yerləşir 17 mərtəbəli yeni tikili binanın 15-ci mərtəbəsində. Qanuni 3 otaqlıdır, tam təmirlidir. Sənədi çıxarışdır, yəni kupça. Mənzilin qiyməti 215 min manatdır.